Silahlı qüvvələrin Kanalca məsədindən gətirilmiş, su tərim keçmiş itlərin köməyi ilə düşmandan azad olunmuş torpaqlardan mina və partlamamış döyüş sursatlarının təmizlənməsi tapşırığı yerinə yetirilir. Axtarışlar zamanı MEMAT markalı mexaniki mina təmizləmə texnikasından istifadə olunur və gündəlik iş əmsalının artırılmasına köməklik göstərir. Texnika 500 metr məsafədən idarə olunur. İşlədiyi əraziyə istehkamçıların girməsinə ehtiyac qalmır. Partlayışda baş verərsə insan faktoru kənarda qalır. Bu da təhlükəsizlik baxımından çox vacibdir.